Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar, efirdə günün nəbzidir. Bugün Azərbaycanda strateji xətlərdən biri Azərbaycanda təhsilin keyfiyyətinin yüksəldilməsi və əlbəttə ki, bu sahədə görülən işlər, atılan addımlar, eyni zamanda ölkə başçımız tərəfindən imzalanan sərəncam və fərmanlar da məhz buna hədəflənmişdir. Bu barədə danışacaq studiyamızın qonaqları var. Təhsil Nazirliyinin şöbə müdiri Aydın Əhmədov, Təhsil Nazirliyinin Əsaslı Tikinti və Təchizat İdarəsinin şöbə müdiri müavini Xəlil Qasımovu salamlayırıq. Xoş gəlmisiniz. Aydın müəllim, bu gün təhsilin keyfiyyətinin yüksəldilməsi üçün bir çox vurğuladığımız kimi işlər görülür, addımlar atılır. Ötən illərə də nəzər salsaq və əlbəttə ki, hədəfdə görülməli işlər də var. Bunlardan biri modul tipli məktəblərin ucqar dağ kəndlərində istərsə az yaşayışı olan bölgələrimizdə quraşdırılmasıdır. İstərdik ki, bu barədə danışaq ki, niyə görə məhz modul tipli məktəblər? Təşəkkür edirəm. Ümumiyyətlə, Azərbaycanda son vaxtlar, son dövrlər məktəb tikintisi çox geniş bir sət alıb və ümumiyyətlə təhsilin infrastrukturunun yenidən qurulması, təhsil alanlar üçün lazımi təhsil şəraitinin yaradılması bir gün bizim ölkəmizdə diqqət mərkəzindədir və Azərbaycan Respublikasının Prezidenti Möhtərəm Cənab İlham Əliyevin xüsusi diqqəti sayəsində, qayğısı sayəsində artıq son 13-14 ildə 3000-dən yuxarı məktəb inşa olunmuş, yenidən qurulmuş və yaxud əsaslı təmir olunmuş, müasir avadanlıqlarla təhsil olunmuşdur. Bu, misli görünməmiş bir hadisədir əslində qalanda. Və bizim bölgələrimizdə elə kəndlərimiz var ki, orada şagird kontingenti, uşaq kontingenti təbii ki, azdır. Və burada bu modul tipli məktəblərin tikintisi hər bir cəhətdən sərfəlidir. Həm sərmayə vəsait qoyuluşu baxımından və eyni zamanda tez başa gəlməsi baxımından. Yəni, bu tipli məktəbləri istənilən reliefdə, istənilən yerdə quraşdırmaq mümkündür və qısa müddətdə əmələ gəlir və burada amma kiçik də olsa, burada o kontingent üçün əlverişli şərait tam yaradılıbdır. Yəni, bunun istiliyi də var, normal sinif otağı da var. Yəni, burada hər bir şərait var. Əlbəttə, bu bilavasitə o yararsız məktəblərdə, vaxtı ilə uyğunlaşdırılmış binalarda yerləşən İbtidai məktəblər üçün daha sərfəlidir və bilirsiniz ki, bayaq siz keyfiyyət məsələsində də toxundunuz və yaxşı təlim şəraiti olan yerdə keyfiyyət də olur təbii ki. Və ona görə də bu cür məktəblərin tikintisi və xüsusilə az komplektli məktəblər üçün belə modul məktəblərin quraşdırılması bilavasitə orada təhsil alan şagirdlərin də təlim göstəricilərinə, təlim nailiyyətlərinə müsbət təsir edir və eyni zamanda müəllimlərin də həvəslə işləməsinə yaxşı təsir edir. O, bu yerdə Cənab Prezidentin sözlərində xatırlatmaq istəyirəm ki, o çıxışlarında, xüsusilə məktəb açılışlarında bu sözü dönə-dönə vurğulayıb ki, bizim uşaqlarımız yaxşı məktəblərdə təhsil almalıdırlar, bizim müəllimlərimiz də yaxşı məktəblərdə işləməlidirlər və bu gün də əldə olunan nailiyyətlər göz qabağındadır. Bəli, ölkə başçımız çıxışlarında hər dəfə xüsusilə də vurğulayır ki, bir nəfər belə olsun savadlanmamış insan qalmamalıdır ki, artıq Azərbaycanda savadlılığın səviyyəsi deyə bilər ki, 100%-ə yaxındır. Bu da dünyanın ən qabaqcıl, ən inkişaf etmiş ölkələri ilə eyni səviyyədə tutulur. Və istərdik ki, bu modul tipli məktəblərin bir qədər də ayrıntılı məlumat istəyək Xəlil müəllim sizdən. İkincisi nə qədər müddətə başa gəlir və relief baxımından fərqi varmı ki, hansı reliefdə, hansı bölgələrdə bunun quraşdırılması mümkündür və yaxud da qeyri-mümkündür? Modul məktəblərin tikintisi təxminən bir ay müddətində başa çatır təxminən və bu istənilən reliefdə asanlıqla bunu quraşdırma mümkündür. Əgər bizim bayaq Aydın qeyd elədi kimi, əsasən bu məktəblər şagirdlərin sayı az olan məktəblər üçün nəzərdə tutulmuşdur və bu cür məktəblər əsasən bizim dağlı ərazilərdə yerləşir. Və həmin dağlı ərazilərdə, baxanda ki, inşaat tapan bir cür çətin olsa da, amma bu modul tiplər qısa müddət ərzində, bir ay müddətində biz bunları yerinə yetiririk. Modul tipi məktəbləri mən biz əvvələ keçim deyim ki, hələ bu təhsil nazirinə daxil olunmuş məktublar əsasında hələ 2016-cı müəyyən eləmişdi ki, təxminən ölkədə qəza vəziyyətində olan və şagirdlərin sayı belə deyək ki, 100-dən az olan təxminən 237 məktəb belə müəyyən olunmuşdur. Bu vaxta qədər nə qədər, hansı bölgələrdə və eyni zamanda nə qədər məktəb quraşdırılıb? Bugünkü vaxta kimi 100 dənə məktəb artıq istifadəyə verilibdir. Ümumiyyətlə 40 bölgəni əhatə edir. 40 bölgəni əhatə edir. Əhatə edir. İlk dəfə olaraq 2016-cı ildə biz pilot layihə olaraq 6 məktəb belə
pilot layihə kimi inşa etmişdik. Amma 2017-ci ildən isə artıq biz 100 layihənin tikintisinə başladıq və artıq həmin o 100 məktəb artıq istifadə verilibdir. 2018-ci ildə nəzərdə tutulubmu? Artıq 2018-ci biz yeni başlamışıq. 2018-ci ildə biz ilkin olaraq 137 modul məktəb planlaşdırmışıq. Yəni burada təxminən elə ölkəmizin 44 bölgədə. Bəli, 44 bölgədə əhatə edir. Və əlbəttə ki, həmin o məktəblərin İçərisindəki ləvazimatlar, təchizat məsələsi, eyni zamanda şagirdlərin sayına görə səhv etmiriksə, onlar böyüdülüb, kiçildilə bilər. Modul 2 məktəbin üstünlüyü ona ibarətdir ki, yəni, burada şagirdlərin sayına uyğun olaraq asanlıqla artırılıb, azalda bilir. Tutaq ki, əgər biz bugün bir məktəbdə, tutaq ki, bir 40 nəfəri məktəb dikiriksə, amma ola bilər ki, bir ildən, iki ildən sonra burada şagirdlərin sayı arta bilər. Onda biz orada asanlıqla o sinif otaqlarının sayını əlavələr edib artıra bilərik. Və yaxud da əksinə, əgər azalıbsa, məsəl üçün də... Hal-hazırda qış fəslindəyik, havaların soyuq keçdiyi bir dönəmdəyik. İstilik təchizatı necədir bu məktəblərdə? Modul 2 məktəblərdə istilik təchizatı təmin olunur. Əsasən bunlar... Və deyək ki, kombi sistemi iləndir, məsələ, hansı ərazilərdə ki, mavi yanacaq qaz varsa, qazla işlənilir, hansı ərazilər yoxsa elektrik kombisindən istifadə olunur. Aydın müəllim, biz ötən ildə müşahidə etdik ki, təhsilin keyfiyyətinin yaxşılaşdırılmasından danışdıq. Bu istiqamətdə görülən işlərin sırasında müəllimlərin diaqnostik qiymətləndirilməsi var idi, onların əlavə təlimlərə cəlb olunması və s. Eyni zamanda gənc müəllimlərin ucqar dağ bölgələrində işlə təmin olunması məsələsi var idi ki, onların həvəsləndirilməsi üçün də xüsusi onlara imtiyazlar verilirdi və artıq biz modul tipli xüsusi şəraitli məktəblərdən danışıqsa onlar üçün də bir stimul olacaq ki, onlar gedib yeni, müasir, eyni zamanda hər bir şəraitlə təchiz olunmuş məktəbdə dərs deyəcəklər. Əgər əvvəl bu mövzuda hansısa problemləri var idisə, hal-hazırda bu il ki, biz yekun nəticəyə baxsaq, nə qədər belə bölgələrimizə gedən, göndərilən, könüllü müraciət edən gənc müəllimlərimiz var. Bilirsiniz ki, artıq xüsusilə son dövrlərdə müəllimlik peşəsinə həvəs də artıb, maraq da artıb və son illərdə statistika göstərir ki, hətta 600-600 baldan yuxarı müəllimlik peşəsini seçən bizim abituriyentlərimiz var. Əlbəttə, məktəblərimizdə iş şəraitinin yaxşılaşdırılması, ümumiyyətlə, müəllim əməyinin stimullaşdırılması bu kimi məsələlərlə bağlıdır. Həqiqətən doğru deyirsiniz ki, müəllimin də keyfiyyətli işləməsi üçün, onun üçün yaxşı şərait olmalıdır, yaxşı bina şərait olmalıdır ki, müəllim də həvəslə işləsin və yaxşı təhsil verə bilsin. Azərbaycan hökumətinin xüsusi qərarları var və müəllimlər üçün stimullaşdırıcı tədbirlər nəzərdə tutulur. Məsələn, rayon mərkəzindən 20 km uzaqda işləyən müəllimlər üçün xüsusi vəsait, ayrıca əlavə vəsait nəzərdə tutulur. Onlar üçün torpaq sahəsində ayrılması nəzərdə tutulur. Yəni, bu, eyni zamanda o uzqar kəndlərdə pedagoji kadrlara ehtiyacın ödənilməsi üçün böyük bir stimuldur. Və eyni zamanda cəmiyyətdə müəllim nüfuzunun artması, ümumiyyətlə, bizim məktəblərimizdə keyfiyyətli müəllimlərin işləməsi üçün müəllimlərin diaqnostik qiymətlənilməsi çox mühüm əhəmiyyətə malikdir. Çünki müəllimlər artıq burada seçilir. Onların demək, hazırlıq səviyyəsi bir daha yoxlanılır. Müəyyən balla qiymətləndirilir və məktəblərə göndərilir. Yəni, bu bölgələrdə də, o müəllimlərin işlədiyi ərazilərdə də bu əhali tərəfindən sevinclə qarşılanır ki, müəllimlər. Biz ümumi təhlillər aparırıq, müəyyən müşahidələr, müəyyən soruqlar aparırıq. Ümumiyyətlə, göndərilən müəllimlərin səviyyəsindən həm məktəblər razılıq edirlər, həm də icma ümumiyyətlə razılıq edir və eyni zamanda keyfiyyətə dəlalət edən məsələlərdən biri də yenə seçimlə bağlıdır. Bu dəfə məktəb rəhbərlərinin seçimi ilə bağlıdır ki, məktəb direktorlarının özləri də xüsusi olaraq seçilir, testlər vasitəsilə seçilir. Onların həm idarə etmə sahəsində və eyni zamanda elmi nəzəri sahədə və digər sahələrdə olan bilikləri yoxlanılır, sərişləriləri yoxlanılır və ondan sonra onlar məktəbə təyin olunurlar. Yəni, bu, təbii ki, bunların hamısı vahir bir məqsədə təhsilin keyfiyyətinin yüksəlməsinə, artmasına dəlalət edir və eyni zamanda bizdə müəllimlərin öyrədici təlimlərdən keçilməsi şəbəkəsi genişdir, fəaliyyət göstərir və müəllimlər əlbəttə müasir dövrdə təhsillə bağlı
innovativ məsələləri, problem məsələləri, dərindən mənimsə məsələlər, onlar təbii ki, öz təcrübələrində də bunu tətbiq edə bilməzlər və ona görə də müəllimlər üçün vaxtaşırı təlimlər, həm regionlarda səyyar təlimlər keçirilir və eyni zamanda Bakı şəhərində xüsusi institutumuz var və orada müəllimlərin təşkili, təlimi təşkil olunur. Yəni, bunlar hamısı təlimin keyfi və eyni zamanda proqramlarımız, yəni təhsil proqramlarımız, məktəb proqramlarımız, yəni son dövrlərdə yeni dərsliklərin hazırlanması, bəli, o proqramlar əsasında, bəli, yeni təhsil proqramları əsasında dərsliklərin hazırlanması və bu proqramlarla işləməyin metodikasına dair yenə də təlimlərin təşkili. Yəni bunlar hamısı hədəf ondan ibarətdir ki, təhsilin keyfiyyəti artsın və bu Azərbaycan Respublikasında təhsilin inkişafı üzrə dövlət strategiyasında da nəzərdə tutulmuş hədəflərdən biridir ki, təhsil proqramları durmadan təkmilləşsin, yeniləşsin və ümumi dünya inkişaf etmiş ölkələrdəki standartlara uyğun olsun. Söhbətimizin əvvəlində Əli Mən vurğuladı, bəli, ülkəmizdə son illərdə yüzlərlə məktəblər tikilib, istifadəyə verilib, bunun hər birimiz artıq canlı şahidləriyik. Beynəlxalq təcrübəyə nəzər salsaq, hansı ölkələrin təcrübəsindən yararlanmışsınız bu məktəblərin istifadəsində, tikintisində, hazırlanmasında? Bu modul tipli məktəblər dünyanın bir çox belə deyək ki, iqtisadi cəhətdən inkişaf eləmiş ölkələrində mövcuddur. Biz hətta bizim qonşu Türkiyədə və yaxud olsun Rusiyada, Avropa ölkələrində bu modul tiplərdən istifadə edirlər. Hətta görə artıq orada modul tipli məktəblərin belə deyək ki, iki mərtəbəli səviyyəsində yollarda istifadə edirlər. Amma hələ ki biz bayaq dediyimiz ki, şagirdlərin sayı az olan məktəblərdən başlamışıq. Yəni ekranda gördüyünüz kimi ancaq hələ biz bir mərtəbəli məktəblərdən istifadə edirik. Bu modul məktəblər digər məktəblərdən heç nə ilə fərqlənir. Görünüşü ilə, bəli, baxanda yəni, qətiyyən fərqlənir. Yəni, bu məktəblərdə mebel inventarlarla təmin olunur, həyətində abadlı işlər yerinə yetirilir, istiliklə təmin olunubdur, elektriklə təmin olunubdur. Kifayət yəni, qədər geniş, işıqlı, dərs otaqları var. Şagirdlərin sayına uyğun olan otaqlardır. Bəli. Və bir tərəfində ki, qısa müddətdə, dediyim üçün, quraşdırılır və burada istifadə olunan materialların demək ki, 85-90% yerli istehsaldır. Bu da öz növbəsində, ilk növbəsində bizim yerli istehsala təkan vermiş olur. Təbii. Xanım, yeri gəlmişkən, yerli mütəxəssislər o tikintidə, quraşdırılmada iştirak edirmi, yoxsa xarici mütəxəssisləri dəvət edirsiniz? Bizim bu məktəblərin demək ki, 100% yerli mütəxəssislərdir hamısı. Hamısı yerli mütəxəssislərdir, nədir? Artıq bu sahədə yeni şirkətlər də yaranıbdır. Elə bu sahəyə inkişaf edəcəkdir. Təkmilləşmə də gedəcək təbii ki, günü-gündən. Amma mənə ən çox belə yaxşı, xoş təəssürat yaradan odur ki, mən bu məktəblərin bəzilərinin açılışında iştirak eləmişəm. Yəni, o icma kənd əhalisi o qədər belə sevincləri keçirir. Yəni, bizim əhalinin o təhsil olan marağı, uşaqların təhsillənməsinə olan marağı biz öz gözümüzlə görürük və burada sevincləri doğurur həqiqətən də ki. Yəni, Aqsaqqalına tutmuş kişiyindən böyüyə qədər hamı o məktəbin açılışına, orada olan şəraitə həqiqətən sevilir və o özləri də belə çox maraqla tanış olurlar, öz uşaqlarının o... Bəli, hər kəs istəyir ki, evladı savadlansın, təhsil alsın. Yaxşı təhsil alsın. Yəni, bu çox sevindirici haldır. Məsələn, bu yaxınlarda mən Tərtərdə belə bir məktəbin açılışında olmuşam. Demək olar ki, kəndin bütün əhalisi oraya yığışmışdı. Rayonun bütün rəhbərliyi də o məktəbin açılışında iştirak edir. Və nə qədər sevindiricidir ki, həmin məktəblər mərkəzlərdə olan, hətta paytaxtımızda olan məktəblərdən şəraiti ilə heç nə fərqlənmir. Bütün invertarlar, bütün ləvazimatlar tam müasir, standartlara cavab verən formadadır. Bəli, tamamilə doğru. Və əlbəttə ki, bizim üçün maraqlıdır. Ən çox hansı bölgələrin payına düşür modul tipli məktəblərin quraşdırılması? Modul tipli məktəblər ən çox dağlıq ərazilərin payına düşür. Məsəl üçün, ta ki, bu deyək ki, məsəl üçün, Lerik rayonunda bir xeylə... 5 məktəb, 6 məktəb quşarda açılıb. Bəli. Əsas dağlıq ərazilərdə. Dağlıq ərazilərdə və eyni zamanda ola bilir ki, kəndin özü də rayon mərkəzindən uzaqdadır. Və uzaqda olduğuna görə, yəni orada vaxta qədər belə məktəb olmayıb və yaxud uyğunlaşmış binada olub və o təsəvvür edin ki, orada o məktəbin açılışı nə qədər böyük hadisəyə çevrilir. Ümumiyyətlə, onun bir sosial ictimai həyatında kəndin çox böyük hadisəyə çevrilir. Hətta oraya getmək özü bir problemdir görsən bəzən ki, elə ucqar hərəkətlərimiz var ki, məsələn, artıq biz orada başlamış, orada tikirik. O məktəb elə bir çox kəndə bir işıq gətirir də. Elə bir şey, sözün əsl mənasında insanlar da onu elə qəbul edir. Bəli, özü ilə bir yenilik, müasirlik gətirir. Acım bəs bu məktəblərin tikilməsi üçün yerlərin seçilməsi monitoring əsasında təşkil edilir, yoxsa müraciətlərə də baxılır? Təbii ki, müraciətlər də olur.
rayon rəhbərliyinə müraciətlər olur. Nəinki modul tipli məktəblər, ümumiyyətlə geniş belə kontingentə malik olan məktəblər üçün də və bunlar dövlət investisiya proqramına daxil olunur. Yəni onlar məsələn bu il 13 yeni məktəb tikilib. 14 əsaslı təmir olunub. 460 məktəb cari təmir olunub. Yəni bu çox böyük göstəricidir əslində qalanda və bu məktəblər də tikiləndə siz yəqin ki müşahidə etmisiniz. Çox gözəl məktəblərdir. Yəni məktəblərin özü həm strukturuna görə, həm quruluşuna görə, ümumiyyətlə layihəsinə görə çox fərqlənən məktəblərdir ki, bunlar doğrudan da o tikildiyi yerdə belə bir əzəmətli bir möhtəşəm binaya çevirirlər. Bunun özü çox vacibdir. Yəni əvvəl tikilən məktəblərdən layihə baxımından, ümumiyyətlə görünüş baxımından fərqlidir. Və eyni zamanda o içərisinin o tanım ki, laboratoriyaları, digər demək yardımcı otaqları, idman zalı çox gözəl düzəlir. Kitabxana həddən artıq, məsələn, müasir kitabxanadır və s. Bunlar hamısı o əvvəlki o sovetdən qalma layihələrdən, tam fərqlidir. Tam fərqlidir. Kadrlarda da görünür, yəni ki, tamaşaçılarımız da şahid edirlər ki, həqiqətən də tam müasir formada yüksək təminatla məktəblərdə istifadə edilib. Buyurun. Bu 100 modul məktəbdə bu il təxminən 5960 şagird artıq təhsil alıb. 5960 şagirddir. Bayaq mənim qeyd elədi ki, Adəmam qeyd elədi ki, bizə 13 məktəb yeni məktəb tikilibdir, 14 məktəbdə əsaslı təmir görülübdür və 460 məktəbdə cari təmir. Bunlar 100 məktəbdən əlavə görülən işlərdir. Əlavə görülən. Onun əlavə görülən işlərdir. Və maraqlıdır. Modul tipli məktəblərin yaradılmasının üstünlüyü vurğuladıq ki, onların bir ay müddətinə başa gəlməsi, eyni zamanda bu az məsrəfli olması da önəmlidir. Nə qədər məbləğə başa gəlir bir modul tipli məktəb orta ölçüdə, həcmdə biz götürsək? Təxminən, belə dəyişin, 200-250 min manat arasında dəyişilir qiymətlər. Və həmin həcmdə məktəb tikilsə, yəqin ki, yox, məktəb yox. Bundan 2 qat artıb baha başa gəlir. Bəzən də daha artıb. Bəlkə daha çox başa gəlir. Bu həm tək o, belə deyək də, biz məktəblərə tikan tikdik, təhvil verdik. Axı sonra bunun bir istismar xərcləri də var. Yəni, tutaq ki, əgər bir sinifdə 8-10 uşaq oxuyursa, bu sinifin qızdırılmasına çəkilən xərc hər halda 36-48 kvadrat olan otaqdan biri ola bilməz. Ona görə burada yəni bu az komplektli olan şagirdlərdə otaqların sayı da kiçikdir. Onların gələcəkdə istismar xərci də azdır. Onların qızdırılması. Yəni burada artıq məsrəfə yol verilmir də. Yəni bunlar hamısı hesablanır. Bəs maraqlıdır. Həmin məktəblərin istismar müddəti nə qədərdir? Bu istismar deyək ki, məsələn, elə bir məsələn son bir 20-25 ildə heç onlara əl vurma olmayacaq. Yəni məsələn bir yəni lazım gəlsə orada xırda cari təmişlə görülür. İstismar müddətini biz normal şəkildə tikilən məktəblərlə eynidir deyə bilərik. Deyə bilərik, bəli. Aydın bəy, biz istərdik yenə də təhsilin keyfiyyətinin yaxşılaşdırılması mövzusuna yenə qayıdaq. Əlbəttə ki, bu barədə biz bir qədər əvvəl də danışdıq. Bu il 2018-ci ildə hansı yeniliklər gözlənilir? İstər dərsliklərin hazırlanması, onların təkmilləşdirilməsi, istər vurğuladıq ki, diaqnostik qiymətləndirmə məsələsi, hansı yeniliklər gözləyir? Mən birinci deyim ki, əlbəttə təhsildə əsas hədəf təhsilin bütün pillələrində təbii ki, onun keyfiyyətidir. Yəni, nə iş görülürsə, hamısı o keyfiyyətin ətrafındadır, o mənafiyə xidmət edir. Və təhsil nazirinin əmri ilə bu ildə təhsildə, ümumi təhsildə keyfiyyət ilə elan olunubdur və bu il çərçivəsində xüsusi tədbirlər nəzərdə tutulub ki, həm bölgələrdə və eyni zamanda nazirlik səviyyəsində, çərçivəsində və bu il çərçivəsində biz eyni zamanda yaradıcı müəllimləri aşkar eləmək üçün, ümumiyyətlə, yaxşı məktəb rəhbəri, yaxşı pedagoji aşkar eləmək üçün biz vaxtı ilə bir ənənəmiz vardı, pedagoji mühazirələr. Artıq bu il çərçivəsində o pedagoji mühazirələri biz keçirdəcəyik. Və təbii ki, bizim indi burada əsas vəzifəmiz ondan ibarətdir ki, bir təhsil nazirliyi olaraq və onun qurumları olaraq biz yerlərdə daha çox metodik köməkliyə diqqət edək. Yəni, məktəb rəhbərlərinin maarifləndirilməsi, müəllimlərə metodik köməkliyin göstərilməsi, onların peşəkarlıq səviyyəsinin artırılması. Yəni, bunlar çox vacib məsələlərdir ki, bu il çərçivəsində bu məsələlərə xüsusi önəm veriləcək. Və eyni zamanda dərsliklərin yazılışı ilə bağlı, ümumiyyətlə, ehtiyat dərsliklərinin hazırlanması praktikası bu saat tətbiq olunur ki, bu da çox vacib məsələdir.
Və ümumiyyətlə, dərslik yaradıcılığı sahəsində mən açıq etiraf edeyim ki, son illər biz müəyyən nailiyyətlərə sahib olmuşuq, belə nailiyyətlər qazanılıbdır. Təbii ki, dərslik yaradıcılığı belə bir prosesdir ki, burada istər-istəməz nəsə hər hansı bir məsələ meydana çıxır. Mübahisə doğuran məqamlar olur. Belə məqamlar olur, əlbəttə. Amma dərslik yaradıcılığı çox mürəkkəb bir prosesdir. Çox mürəkkəb prosesdir. Və təbii ki, bu sahədə ildən ilə təcrübə də artır. Yeni-yeni müəlliflər meydana gəlir, yeni məsələlər meydana gəlir və bir də İndi bizim təhsil proqramlarımız, yəni biz ona 20 dildə kurikulumlar deyirik. Yəni bunun özünün də bu məsələlərə yanaşması əvvəlki proqramlardan tamamilə fərqlidir. Yəni bu proqramlar bilavasitə şagirdin təfəkkürünə, onun təfəkkürünün inkişafına hesablanıb. Yəni əzbərsizlikdən nisbətən uşaqların uzaqlaşdırılması, daha çox onların yaradıcılıq qabiliyyətinin, tədqiqatçılıq qabiliyyətinin, problem həll etmə qabiliyyətinin vərdişlərinin yaranmasına hesablanıb. Ona görə də təbii ki, belə dərsliklərin yazılışında da əvvəlkilərdən fərqli olaraq müəyyən fərq var və ona görə də bu sahədə təcrübə ildən ilə təbii ki, artmalıdır və güman edirik ki, bizim dərsliklərimiz də ildən ilə təkmilləşəcək və nəhayət ki, yüksək bir səviyyə çatacaqdır. Bu məsələlər əlbəttə indi çox danışmaq olar, amma əsas məqsədimiz yenə də deyirəm ki, ən vacib məsələmiz, bütün fəaliyyətimiz o keyfiyyətin üzərindədir. Həm müəllimlərin fəaliyyəti ilə bağlı, həm məktəb rəhbərlərinin fəaliyyəti ilə bağlı və təbii ki, uşaqların imtihan nəticələrinin yaxşılaşdırılması ilə bağlı. Yəni, mən onu deyim ki, məsələn, əgər 9-11-ci sinifləri biz götürsək və dinamikaya baxsaq, bu göstəricilərdə ildən ilə yaxşılaşma hiss olunur. İstəyir ali məktəblərə qəbulda və istəyir 9-11-ci sinif şagirdlərinin təlim nəticələrində. Ona görə ki, bu mütəmadi olaraq Nazirliyin diqqət mərkəzindədir və nəzarətindədir. Yəni, yerlərdə monitorinqlər keçirilir. Məsələn, indi bu yaxınlarda yenə də bir neçə rayonda biz o monitorinqləri keçirəcəyik. Xüsusilə buraxılış sinif şagirdlərinin və hətta 4-cü sinif şagirdlərinin, yəni 4-cü sinif ibtidai məktəbin son sinifidir. Yəni, o pillə, o səviyyə qutarırız. Təbii ki, bizim üçün maraqlıdır ki, bizim şagirdlərimiz ibtidai təhsil səviyyəsini necə bitirirlər ki, yəni bundan asılıdır ki, yuxarı siniflərdə uşaqlar hansı təlim keyfiyyətləri ilə oxuyacaqlar. Yəni, iş həddindən artıq çoxdur və bu da ardıcıl olaraq görülür və təbii ki, indi o istənilən, o arzu olunan nəticəyə də birdən-birə gəlmək olmur. Yəni, o yol biraz əzablı yoldur, amma indi yeri gəlmişkən, bu il yolda gediriz. Bir qədər əvvəl vurğuladınız, kurikulum təhsil proqramı artıq 11-ci sinifi bitirir həmin şagirdlər. Hə, buyur. 11-ci sinifi bitirirlər. Monitorinqlər nədir? Uşaqların o təhsil səviyyəsində, o vurğuladığınız kimi onların əsasən təfəkkürünün inkişaf etdirilməsi, əzbərçilikdən uzaqlaşdırılması. Biz belə təhlillər aparmışıq. Bəli. Təbii ki, o indiki proqramlarımız bizim dövlət standartları əsasında tərtib olunur. Və bu standartlar da təbii ki, əvvəlkilərdən bayaq dediyim əlamətlərinə görə seçilir. İndi bunu cəmiyyətdə bəzən də bir mənalı qarşılanır. Yeni məsələdir. Yeni məsələ meydana çıxanda təbii ki, o hamı tərəfindən bir mənalı qarşılanmır. Amma bunun özü, məsələn, vaxtı ilə biz o proqramlar tam ki, tərtib olunanda, tətbiq olunmağa başlayanda, ya tam ki, 2-ci, 3-cü, 4-cü siniflərdə gedəndə biz ondan bir sinifdəki qabağı, yəni o proqramı tətbiq olunmağı olunmadığı siniflə bu sinifin müqayisə eləyəndə uşaqların səviyyəsində istər-istəməz, xüsusilə dünya görüşündə, ümumiyyətlə münasibətlərində fərqləri görürdük ki, bu uşaqlar daha sevikdir, daha məsələn, bunlar öz fikirlərini daha yaxşı ifadə eləyə bilirlər və yaxud daha tez uyğunlaşa bilirlər. Yəni, bu kimi fərqlər var. O, heç ola bilməz ki, bunu məsələn yerlərdə də deyirlər. Sadəcə olaraq, yenə deyirəm, bu təhsil sahəsi elə şeydir ki, təbii ki, burada müəyyən nailiyyətlər bəzən gözlə görmək o qədər də asan da olmur. Yəni, bunlar biraz müəyyən mənədə əhalinin nəzərində, ümumiyyətlə, cəmaata biraz gec görüşür. Yəni, onun düzəltiləri sonra boya başa çatır və zaman lazımdır ki, onu görəsən. Amma təbii ki, yenə də deyirəm, o uşaqların, məsələn, səviyyəsində
Və indi bu il, məsələn, onlar 9-cu sinifə çatıblar, 9-cu sinifin imtihanlarını ki, verdilər onlar, buraxılış imtihanları oldu. Məsələn, onun nəticələrindən əvvəlki illərə nisbətən fərq var. Və təbii ki, indi o orta məktəbin ən vacib məsələlərdən biri budur ki, biz indi təhsilin təmayülləşməsi məsələsini meydana gətirmişik. Yəni, bu da dövlət strategiyasında nəzərdə tutulmuş hədəflərdən biridir. Yəni, bizim indi məktəblərimizdə bu ildən adi siniflərlə bərabər eyni zamanda təmayül sinifləri var ki, yəni uşaqlar o meyil marağına görə həmən siniflərdə komplektləşirlər və bunlar üçün xüsusi tədris planı, xüsusi proqramlar tərtib olunubdur və əlbəttə, biz onu əvvəlcədən pilot qaydasını deləmişdik. Nəticəni yaxşı görəndən sonra indi bunu daha genişləndirmişik və bunun özü də o istedadlı uşaqların daha səmərəli təhsil almasına və bilavasitə özlərinin meyil marağına görə təhsil almasına. İndi bir fərqi deyim ki, məsələn, adi ənənəvi proqramlardan iki dəfə burada fənlərin sayı azdır. Yəni, daha məsələn, uşaqların bilavasitə seçdikləri, ixtisas üzrə seçdikləri istiqamət üzrə təhsilləri təşkil olunur. Yəni, bunlar hamısı o uşaqların həm yaxşı təhsil almasına və açıq deyək ki, ali məktəblərə yaxşı hazırlaşmasına və eyni zamanda təhsilin keyfiyyətinə müsbət təsir edən amildir. Ayrı mən, biz bir qədər əvvəl modul tipli məktəblərin quraşdırılmasından danışdıq. Ən ucqar dağ kəndlərində artıq belə müasir məktəblər quraşdırılır. Bəs qeyd etdiyimiz bu məqamlar həmin məktəblərdə tədris prosesinin aparılması üçün müəllimlərin göndərilməsi, ümumiyyətlə kadr potensialının formalaşdırılması, müəllim çatışmazlığının aradan qaldırılması məsələsi öz həllini necə tapır? Bütün bizim rayonlarda, şəhərlərdə o boş qalan müəllim yerləri vakant adı ilə çıxarılır və müəllimlər, universitetdə yeni qutaran müəllimlər, əvvəlki yəni iş istəməyən müəllimlər orada müsabiqədə iştirak edirlər. Yəni biz bu 100 məktəb ki, tutalım ki, modul məktəb kimi konkret deyim də, bunun heç biri müəllimsiz deyil. Bunun hamısının o müəllimlə təminatı qaydasındadır. Yəni, amma təbii ki, elə ucqar dağ kəndləri var ki, söhbət modul məktəblərdən getmir. Orada pedagoji kadr çatışmazlığı ilə rastlaşırıq təbii ki, belə şeylər olur. Amma onun nazirlik səviyyəsində, ümumiyyətlə və rayon təhsil şöbəsi yerlərlə bir yerdə biz onlardan qaldırmasına çalışırıq. Təbii ki, bu, məsələn, demək ki, 100% bütün kadr təminatı, yəni bütün məktəblərimiz təmin olunur. Əlbəttə, müəyyən məsələlər var, amma onlardan qaldırılması üçün tədbirlər görülür ki, bizim məktəblərimizin hər birində hər ixtisas üzrə müəllim olsun. Həmin bu məktəblərdə bəs şagirdlərin elektron təhsil ala bilməsi üçün xüsusi şəraitin yaradılması necədir? Yəni, o digər məktəblərdə kimi yəni, elektron lövhələrdən istifadə olunur. Yəni, əvvəlki digər məktəblər kimi elektron lövhələr quraşdırılır, onlardan da istifadə olunur. Kompüter verilir yəni, digər məktəblər kimi. Və digər məktəblər necə? Həmənki qaydada burada da var. Sadəcə olaraq burada bu modul biraz həcmi balacadır bu məktəbin. Yəni, digər məktəblərində heç bir avadanlarına fərqlənmir bu məktəb. Bu da əhalinin şagird sayına uyğun. Şagird sayına uyğun olaraq, şagird sayına uyğun olaraq yəni o quraşdırılır. Bayaq qeyd edirdiyimiz kimi, məsəl üçün bizdə elə məktəblər var ki, məsələn bir sinifdə 8-10 və ya da daha az belə uşaqlar var. Yəni siniflər ona uyğun quraşdırılır, layihələndirilir. Və amma bütün o təminat necə digər məktəblər kimi və ya da şəhər məktəbləri olduğu kimi həmin o ucqar kətlərdə də həmin kimi qaydada təmin olunur. Biz tək modul məktəblərini tikib təmir etmirik. Bizim digər sahələrə də diqqət həmişə göstəririk. Məsələn, bu ilə biz bir peşə məktəbi tikdik Qəbələdə təhvil verildi. Peşə tədris məktəbi. Bəli, peşə tədris məktəbi. Gözəl bir bina tikildi. Sonra bir uşaq yaradıcılıq mərkəzi istifadəyə verilibdir şəhərimizdə. Sonra tədris idman bazası Zaqulbada istifadə verilibdir. Hətta bizim 3 ali məktəbimizdə də təmir işləri görülübdür. İkisində təmir işləri, birində isə kampusun tikintisi yerinə yetirilmiş. Bir də hazırda desən kampus tikintisi davam edir bizə. Aydın yeri gəlmişkən, peşə təhsilindən söz düşmüşkən, son illərdə peşə təhsilinə yönlənən üst tutan gəncərimizin də sayı kifayət qədər artdı. Peşə məktəblərinin də təmir olunması, onların lazımi inventarlarla təchiz olunması sanki onlarda marağın 1-ə 10 qat artmasına da səbəb olub. Kifayət qədər çox sayda gənclər deyə bilərikmi ki, bu gün peşə təhsilinə başladılar? Bəli, deyə bilərik. Və nazirliyin nəzdində xüsusi peşə agentliyi yaradılıb, peşə təhsil agentliyi yaradılıb. Və ümumiyyətlə indi hal-hazırda uşaqların xüsusilə 9-cu sinifdən sonra peşə məktəblərinə onların
cəlbi daha da genişlənib. İndi məsələn bəzən deyə bilərlər ki, yəqin orta məktəbdə zəif oxuyan uşaqlardır, amma daxil olan uşaqların əksəriyyəti atestat balı normaldır. Yəni 400 sənətə peşəyə marağı olanlar. Bəli, indi peşələr ümumiyyətlə peşə məktəblərinə üz tuturlar. Bəli. Ümumiyyətlə hamı ali məktəbdə girə bilməz, hamı ali məktəbdə oxuya bilməz. Yəni insanların müəyyən peşələrə yiyələnməsi çox vacibdir. Çox vacibdir və bunu əlbəttə məktəb-valideyn əlaqələri vasitəsilə də maarifləndirmə işləri aparılmalıdır ki, çünki hər bir məktəb bilməlidir ki, onun buraxdığı gənc nədən ibarətdir, onun meyli nədir, marağı nədən ibarətdir, qabiliyyəti nədən ibarətdir, istedadı nədən ibarətdir və gələcəkdə o hansı sahədə uğur qazana bilər, hansı sahədə müvəffəqiyyət qazana bilər. Məktəb yəni bunu istiqamətləndirməlidir və valideynlə bir yerdə bunu eləməlidir. Yəni bu əlaqəli iş təbii ki, uşağın xeyrinə həll olunmalıdır. İndi bu istiqamətli işlər gedir və bu saat bizim peşə məktəblərimizdə kifayət qədər kontingent var. Və öz də peşə məktəblərimizin infrastrukturu da gündən günə yaxşılaşır və məsələn, nümunəvi olan peşə məktəblərimiz var bizim ölkəmizdə ki, Bakı şəhərində də var, bölgələrdə də var, bax, hələ mənim elə birinin adını çəkdi. Yəni, uşaqlar burada gələcək müasir peşələrə yiyələnirlər və bu da təbii ki, Azərbaycanda müəyyən sahələr üzrə, peşələr üzrə kadr təminatının güclənməsinə səbəb olacaq. Təşəkkür edirik sizə, minnətdarıq. Əziz tamaşaçılarımız, biz bugünkü günün nəbzi proqramında ölkəmizdə təhsilin keyfiyyətinin yaxşılaşdırılmasına dair görülən işlərin bir qismində nəzər saldıq studiyamızın qonaqları, Təhsil Nazirliyinin Şöbə Müdürü Aydın Əhmədov, Təhsil Nazirliyinin Əsaslı Tikinti və Təchizat İdarəsinin Şöbə Müdürünün Mavini Xəlil Qasımov idi. Sağ olun, salamat qalın.